Prezident seçkilərinə hazırlaşan ABŞ-də isə vətəndaşlar arasında kütləvi informasiya vasitələrinə inam rekord səviyyədə aşağı düşüb. Seçkinin saxtalaşdırılacağı ilə narahatlıqlar da ifadə olunmaqdadır. Bununla bağlı təfərrüatları isə Vaşinqtondan bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Nemət Tahiroğlu bizə çatdıracaq. Nemət, buyurun. Lale 2020-ci il seçkilərinin saxlaşdırıldığını iddia edən sabiq prezident Donald Trump və onun tərəfdarları eyni prosesin noyabrda keçiriləcək seçkilərdə də baş verə biləcəyi barədə xəbərdarlıq edirlər. Seçkinin nəticələrinə təsir göstərəcək mühüm ştatlardan biri olan Michiganda demokrat və respublikaçı seçki rəsmiləri bu iddialarla razılaşmırlar və Amerikalıları səs vermənin dürüstlüyünə inandırmağa çalışırlar. Onu da qeyd edim ki, 2020-ci il seçkilərində satışarlıqla bağlı iddialar ABŞ məhkəmələri tərəfindən dəfələrlə rədd edilibdir. Michigan ştatında Trump tərəfdarları artıq demokratları qiyabi səs vermə bülletinlərinə baxılması qaydaları və seçicilərin qeydiyyat siyasi ilə əlaqədar məhkəməyə veriblər. Qeyd edilir ki, seçkilərin dürüstlüyü ilə bağlı dezinformasiyalar respublikaçılar arasında geniş yayılıbdır. Sorğular göstərir ki, onlar hökumətin təsdiq etdiyi seçki nəticələrindən daha çox Trumpa inanırlar. Ekspertlər də bildirirlər ki, ümumən ABŞ-də belə bir tendensiya yaranıbdır. Sanki ABŞ cəmiyyətində belə bir his var, bu biz heç kimə güvənmirik hissidir. Hətta Amerikalıların kütləvi informasiya vasitələrinə etibarı və inamı da dövrün ən aşağı səviyyəsinə enibdir. Belə ki, bu ilin sentyabr ayında keçirilən ən son sorğular göstərir ki, Amerikalıların 31% mediaya etibar edir. 36% isə media ümumiyyətlə etibar etmədiyini bildiribdir. Respondentlərin 33% isə ABŞ-də kütləvi informasiya vasitələrinə çox güvənmədiyini bildiribdir. Digər tərəfdən söz azadlığı hüququnun bəzi sosial media şirkətləri tərəfindən pozulduğu iddia edilir. İnternetdə söz azadlığını tənzimləyən mövcud qanunlar ABŞ-nin bütün siyasi spektri tərəfindən mühakimə olunur. Trumpın sosial media hesablarına 2021-ci ildə qadağa qoyulduqdan sonra böyük Respublikaçı elektoratı olan Florida və Texas ştatları sosial media şirkətlərinin saytlarında siyasi çıxışlara nəzarət etmək imkanını məhdudlaşdıran qanunlar qəbul ediblər. Ancaq bu il ABŞ Ali Məhkəməsinin media şirkətlərinin hökumətin müdaxiləsi olmadan editorial qərarlar vermək hüququnun olduğuna qərar verməsi ilə həmin qanunlar dayandırılıbdır. Amerika Birləşmiş Ştatlarından çatacağı məlumatlar bunlar Dilalə. Təşəkkür edirəm sizə Neymət. Bəli, əməkdaşımız Neymət Tahiroğlu prezident seçkilərinə hazırlaşan ABŞ-dən, Vaşinqtondan bizimlə birbaşa bağlantıdaydı.